Lənkəranda Azərişıq ASC-nin əməkdaşının maşınına benzin töküb yandırıblar. Oxu az xəbər verir ki, Azərişıq'ın əməkdaşı Rauf Kərimov şəhər sakini S.Əliyevin evində qanunsuz əlavə elektrik xətti aşkar edərək akt tərtib edib. Bundan qəzəblənən vətəndaş Rauf Kərimova məxsus VAZ-21-15 markalı maşının üzərinə benzin tökərək yandırıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru Məhəmməd Rzayev Oxu Azı açıqlamasında faktla bağlı Lənkəran şəhər polis şöbəsində araşdırma aparıldığını deyib.